Ölkəmizin iqtisadi və siyasi inkişafı Azərbaycan qadınlarının özünü reallaşdırması, eləcə də ictimai həyatın bütün sahələrində aktiv inkişafı üçün imkanlar yaradır. Sumqayıt şəhərində 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə bayram tədbiri keçirilib. Bayram tədbirində Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri, hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilatların rəhbərləri, şəhid anaları və xanımları, eləcə də şəhərdə müxtəlif sahələrdə çalışan qadınlar iştirak edib. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Torpaqlarımızın azadlığı uğrunda canlarından keçən şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib. Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə tədbir iştirakçılarına və onların simasında şəhərin bütün qadınlarını təbrik edərək xoş arzularını çatdırıb. Birinci yerdə elə Beynəlxalq Qadınlar Bayramı günü gedir, ikinci yerdə isə təşkil işçilərinin peşə bayramı gedir. Mən istəyərdim ki, öz adımdan, şəhər ictimaiyyəti adından sizin hər birinizi, burada olan bütün gözəl xanımlarımızı, sizin ailənizi, ailə üzvlərinizdə olan bütün xanımları, qızlarınızı, analarınızı, bacılarınızı, burada olmayan Sumqayıt xanımlarını, bütün bizim Sumqayıtda nə qədər xanımlar yaşayırlarsa hamısını və sizin simanızda Azərbaycan xanımlarını təbrik edirəm. Hər birinizə uğurlar, can sağlığı, xoşbəxtlik, gözəl həyat firavan keçirəsiniz. İcra başçısı bildirib ki, Azərbaycan qadınları tarixin bütün mərhələlərində qəhrəmanlıq, fəallıq nümunəsi göstərmiş, öz milli xüsusiyyətlərini, sədaqətliliyini, ülvi, ali hisslərini qoruyub saxlamışlar. Vurğulanıb ki, ölkəmizin iqtisadi və siyasi inkişafı Azərbaycan qadınlarının özünü reallaşdırması, eləcə də ictimai həyatın bütün sahələrində aktiv iştirak üçün imkanlar yaradır. Hazırda Respublikamızda elə bir sahə yoxdur ki, orada qadınlar təmsil olunmasın. Onlar ən çətin və mürəkkəb işlərdə də uğur qazanmağı bacarırlar. Zakir Fərəcov tədbir iştirakçılarının diqqətinə çatdırıb ki, Sumqayıtın sosial-iqtisadi inkişafında və ictimai həyatında şəhər qadınlarının əməyi çox böyükdür. Respublikamızın hər yerində olduğu kimi Sumqayıt şəhərində də qadınlar ictimai, siyasi, mədəni və iqtisadi həyatda fəal iştirak edərək öz töhfələrini verirlər. Sonra Zakir Fərəcov şəhərin ictimai-siyasi həyatında fəallıq nümayiş etdirən bir qrup qadına fəxri fərmanlar təqdim edib. Qeyd edək ki, Azərbaycan qadınları tarixin bütün mərhələlərində öz şücaəti, ziyalılığı, cəsurluğu və möhkəm iradəsi ilə yalnız ailədə deyil, ictimai həyatda da xüsusi fəallıq göstərmiş, milli xüsusiyyətlərini, sədaqətliliyini və ülvi hisslərini qoruyub saxlamışlar. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin həyata keçirdiyi uğurlu siyasət nəticəsində ölkəmizdə ictimai həyatın bütün sahələrində qadınlar üçün bərabər imkanlar yaradılıb. Ölkəmizin sosial, mədəni, siyasi və iqtisadi cəhətdən dinamik inkişafı Azərbaycan qadınının cəmiyyətdə öz layiqli yerini tutması, öz potensialını reallaşdırması, həmçinin ictimai-siyasi həyatın bütün sahələrində fəal iştirakı üçün geniş imkanlar yaradır. Hazırda ölkəmizdə elə bir fəaliyyət sahəsi yoxdur ki, orada qadınlar təmsil olunmasın və uğur qazanmasın. Azərbaycan qadını öz zəkası, müdrikliyi, sədaqətliyi, qəhrəmanlığı, vəfası, yüksək analıq keyfiyyəti ilə hər zaman xalqımızın adını uca tutub. Dünya mədəniyyəti xəzinəsinə nadir incilər bəxş etmiş xalqımızın mənəvi dəyərlərinin formalaşmasında və inkişafında da qadınlarımızın rolu böyük olub. Eyni zamanda Azərbaycan qadınları tariximizin bütün dövrlərində xalqımızın talih yüklü məsələlərinin həll edilməsinə öz sanballı töhfələrini veriblər. Onların bir çoxunun adları çox əsrlik tariximizin səhifələrinə qızıl hərflərlə yazılıb. Azərbaycanın qadim tarixi qadınlara həyat mənbəyi və müdriklik mücəssiməsi kimi vəsf etmək üçün zəngin tarixi material verib. Diqqətə çatdırılıb ki, Prezident İlham Əliyevin hər il 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə Azərbaycan qadınlarına ünvanladığı təbrik dövlətimizin başçısının zərif sinsin nümayəndələrinin diqqətinin və ehtiramının təcəssümüdür. Dövlətimizin başçısı 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə Azərbaycan qadınlarına bu dəfəki təbrikində Respublikamızın qazandığı uğurlarda qadınların rolunu yüksək qiymətləndirib. Bütün bunlar Azərbaycan qadınının ictimai-siyasi fəallığını artırır, cəmiyyətimizin inkişafı, dövlət quruculuğu prosesində onların rolunu gücləndirir. Beynəlxalq Qadınlar Günü ölkəmizdə də təntənə ilə qeyd olunduğu üçün qadınların bu bayramı bütün xalqımızın müstəqillik ideyası ətrafında getdikcə daha sıx birləşən cəmiyyətimizin bayramıdır. Cəmiyyətdə öz rolunu dərindən dərk edən Azərbaycan qadını bundan sonra da müstəqil respublikamızın tərəqqisinə böyük töhfələr verəcək.
Rəsmi hissədən sonra tanınmış müğənnilərin iştirakı ilə konsert proqramı təqdim edilib. Müşfiq Tofiqoğlu, Nizami Rəsulov, xüsusi olaraq Denas TV üçün.